ABŞ-da yaşayan jurnalist Qəniri Ataşovanın Instagram hesabı bloklanıb. Bu barədə o özü Facebook səhifəsində paylaşım edib. Jurnalist bildirib ki, Azərbaycan səhiyyəsindəki problemlərlə bağlı paylaşım etdiyi üçün hesabına hücum olub. Bu səbəbdən paylaşımlarını müvəqqəti olaraq Facebook üzərindən edəcək. Qeyd edək ki, Qəniri Ataşova bir müddət öncə öz Instagram hesabında 50-yə yaxın plastik cərrahın adını paylaşaraq onları həmçinin Səhiyyə Nazirliyini saxtakarlıqda ittiham edib.